Burcunuz qohumlaraydı. Bir qohum vardı onaydı. O da gəlib qapını kəstirmişdi. Otururdu ki, getmirəm. Ha. Adını çəkmək istəmirəm. Çək edə bilərsən. Əşş, yox, utanar birdən. Amma Utansaydı gəlib oturmazdı evindəki buradan qohumu ver. üzümü tuturam borclu olduğumuz şəxslərə. İndi yoxsa vaxtında? Hələ indi. Hı-hı. Ola bilər ki, hansısa miqdarda anamın sizə borcu qalıb o vaxtdan. Bilmirəm. Onu qaytarmağa hazıram. Hüseyin, bütün Bakı gələrik ki, borc ver. Yox, faktlar var axı. Hı-hı. Kimlərsə gəlib onu təsdiqləyəcək. Mən onu qaytarmağa hazıram. Artırlamasına. Ne bileyim. Hayat. Bir il keçdi ananın dünyasının dəyişməsindən. Xeyr. Yox hələ. Aylar keçib. Fevral ayının 20, 28-sində dünyasında. 20, 20, 27-sində dünyasında yaşayayım. Allah səbir versin sizə, Amin. məkanı cənnət olsun. Her an hazır idim ya anamın dünyadan köçməsinə. Bilirsiniz, o xəstə idi, illərdir xəstə idi və mənim qardaşım mənim 20 illik yataq xəstəsi olan anama baxıb. Hər kişinin işi deyil. Deyil. Heç hər qızın da Qadının da işi işidir. deyil, bəli.